Dəyərli qoçlar, proqnozdan öncə sizlərə yeni astronomik il haqqında qısaca məlumat vermək istəyirəm. Bildiyiniz kimi qarşıdan torpaq ünsürlü sarı qaban ili gəlir. Adətən 2 ilin qovşağında insanlar növbəti ilin planlarını qurur, həyata keçirə bilmədiyi işlərin həllini təyin edir və həmişə yalnız xeyirli məsələlərin icrasını düşünürlər. Amma istəklərinin reallaşacağına əmin olmaq üçün mütləq astroloq məsləhətinə ehtiyac yaranır. Uğurlu-uğursuz zaman kəsikləri öyrənilir. Bu baxımdan kanalımız vasitəsilə hər birinizə öz tövsiyə və proqnozlarımızı təqdim etməklə yardımçınız olmaq istəyirik. Sadəcə abunə olmağınız yetər. Məlumat üçün bildirək ki, qaban illəri bir qayda olaraq sakit keçir. Əvvəlki 3 illə müqayisədə bolluq olur. İnsanların çalışqanlığı artır, şəxsi zəmində baş qaldıran ədavətlər kəskin surətdə azalır. Dünyamızın sülh və əminamanlıq çağlarının da əksəriyyəti məhz qabanın öhdəsinə düşür. Qaban ili ağıllı və zəhmətsevərlərin ilidir. Haqsız olanları, zülm etməyi sevənləri, ədalətsizliyə göz yumanları böyük cəza gözləyir. Odur ki, hər birimiz qətiyyətli, ötkəm, həqiqət pərəs olmalıyıq. Yalnız bu halda Tanrının sonsuz mərhəmmətini qazana bilərik. İndi isə keçək əsas proqnozlara. Sizə elə gəlməsin ki, həyat həmişəki kimi bəsit və cansıxıcı keçəcək. Əslində, qarşınızda elə bir il durub ki, malik olacağınız enerji ilə dağı dağ üstünə qoya biləcəksiniz. Bu istiqamətdə etibarlı dostlarınızın köməyini daha yaxından duyacaqsınız. Amma hər şeydən əvvəl buraxdığınız səhvlərdən nəticə çıxarmağı, günahlarınızı etiraf etməyi bacarmalısınız. Astroloji göstəricilər maddi durumunuzun ilin ilk yarısında daha qənaətbəxş olacağını bildirməkdədir. Tez-tez iş yerini və ya iş üslubunu dəyişəcəyiniz də gözlənilir. Hər halda nə baş versə də karyeranızın yüksəlişinə xidmət edəcək. Peşənizdən asılı olaraq bu il sıxıntılardan da qurtulacaqsınız. Düzdür, payızda səhətinizlə bağlı problemlər də gözlənilir, amma vaxtında üstünə düşsəniz yatağa düşməyə bilərsiniz. İl ərzində diş, bel və daxili orqanların nasazlığından əziyyət çəkəcəyiniz mümkündür. Vaxtında əncam çəkin. Ulduzlar məhəbbət müstəvisində azacıq pasivləşəcəyinizi bildirir. Belə ki, qoç bürçülüklərdə toy etmək halları azalsa da elçilik və nişan bol olacaq. Bu istiqamətdə maddi problemləri əsas gətirmək, qeyri-səmimilik və yalancı vədlər ümumi işlərinizi poza bilər. Kanalımıza abunə olun və növbəti proqnozları da bizim səhifəmizdən, kanalımızdan izləyin.